Oğlunu xilas etmək üçün sən axtarırama gələn ananın fəryadı. Sizə qurbanım, mənim balam ayağı durğudu, ölüm ayağının altında. Həyatı təhlükədə olan Tərlana kömək edən olacaqmı? İşıqlı dünya özünə həsrət qalmış. Yoxdur, heç yeri yoxdur uşağımız. Sən axtarıram, o dörd uşağı xilas edə biləcəkmi? Beşinci uşaq hardadır? Ölmüş halda tapılır. Həmin uşaqların 82 yaşlı atası və anası studiyaya gələcəkmi? Baş alıb çıxıb getməlisiniz. 14 yaşlı Nigar evdən niyə qaçır? Gəlsən canım qurban. Əsl həqiqətlər üzə çıxacaq. 3 may saat 15:25-də sən axtarıram da.